Dəyərli izləyicilərimiz, diqqətinizə çatdıraq ki, ATV kitab layihəsinə start verilib və ilk olaraq Parlaq İmzalar nəşriyyatı ilə əməkdaşlıq haqda memorandum imzalanıb. Layihə zamanı indiyə dək Azərbaycan oxucusuna tanış olmayan və ya az tanış olan müəlliflərin əsərlərinə üstünlük veriləcək. Məqsəd dünya xalqlarının ən dəyərli və ən vacib əsərlərini Azərbaycan oxucusuna çatdırmaqdır. Layihənin gerçəkləşdirilməsi zamanı tərcüməçilər redaktorlarla, eləcə də müvafiq dövlət və qeyri-hökumət strukturları ilə əməkdaşlıq nəzərdə tutulub. ATV indiyə qədər bir çox intellektual layihələrə imza atıb. Burada kitabçı jurnalı da var. Bax elə bugün sizin müsahibə götürdüyünüz bu qalereya da ATV-nin sənətə və mədəniyyətə göstərdiyi belə deyək, münasibətin təzahürüdür. Düşünürəm bu kitab layihəsi də uzun ömürlü olar və hamımız üçün xeyirli olar. Biz məmnunuq bu işdən ki, yəni ATV kanalı bu işə qol qoyub, bu işin başlamağına təkan verib. Bilirsiniz, bir nəşriyyatın kitab çıxarmağı normal bir hadisədir. Nəşriyyatın ki, kitabdır, amma bir kanalın kitab çıxarmağı yəni təqdirə layiq bir haldır.